Salam, mən Vəfa, kanalıma xoş gəlmisiniz. Bugün gecikməli olsa da 2017-nin ənlərini çəkməyə qərar almışam. Nəhayət ki, və məhsullar çoxdur. Sözü uzatmadan keçək məhsullara. İlk olaraq başlayaq Neutrogena'nın belə HydroBoost seriyasından olan üz təmizləmə gelinə. Bu gel quru dərilər üçün çox süper məhsuldur. Üzü qurutmadan təmizləyir və mənim ən sevdiyim məhsullardan biri oldu 2017-də. Daha sonra L'Oréal'ın dəyərli çiçəklərdən olan toniki. Bu tonik də quru və həssas dərilər üçündür. Bu da əla məhsuldur. Üzümü bununla silərkən üzüm qətiyyən qurumur, əksinə rahatlaşır və yumuşaq olur dərim. Bu da quru dərilər üçün ən gözəl məhsullardan biridir. Lauder'dan Night Repair serumu. Bu serum da mükəmməldir. Hər dəfə bitirdikcə alıram. Üzü daha təravətli, daha sağlam göstərən bir serumdur. Hətta kiçik qırışlara belə xeyri gəldiyi deyilir. Çox bəyənirəm mən bu serumu. Hər dəfə də bitirdikcə alıram. Sonra isə Instagram səhifəsini aşağıda qeyd edəcəm. Bir səhifədən belə bir gül suyu spreyi göndərilmişdi. Bunu da çox bəyəndim mən. Gül suyunun nə qədər xeyirli olduğunu hamımız bilir yəqin ki. Sevərək istifadə etdim və özüm də əldə edəcəm artıq bitir. Bu da çox gözəldir. Bunu axşamlar üzümü yuduqdan sonra sıxıram üzümə və səhərlər də makyajdan sonra həm quru görüntünü, pudralı görüntünü aradan götürmək üçün, həm də doğrudan da makyajı sabitləyən bir məhsuldur. Çox bəyəndim bunu da. Keçək saç məhsullarına. Pantene-in bu 3 dəqiqə möcüzə kremi doğrudan da saç uclarını çox yaxşı qidalandırır, baxım edir, yumuşaq edir. Xüsusən də qırıq saç uçları olan xanımlar üçün əla bir məhsuldur. Mən bunu hətta stoklamışam 2 dənəsini artıq. Çox bəyənirəm bu məhsulu. Türkiyə istehsalı olan Urban Care-dan belə argan oil. Məndə bunun 2 dənəsi var, amma mən arqanlı olanı daha çox bəyənirəm. Bu da əla məhsuldur saç ucları üçün. Saç uclarını fenin istisindən, günəşin istisindən qoruyur. Ona görə də əla məhsuldur. Artıq bitmək üzrədir. Bunu da yenidən almağı düşünürəm. Dırnaq üçün olan bir məhsul var. Bunu hamımız bilirik, yəqin ki, bir çoxlarımız bilirik. Bu da mənim çox bəyəndiyim bir məhsuldur. Çox istifadə etdiyim bir məhsuldur. Bitirdikcə aldığım bir məhsuldur. Evlayn-ın 8-1-də olan dırnaq baxım məhsulu. Xüsusən də şlakdan istifadə edən xanımların köməyinə çatacaq bir məhsuldur. Dırnaqları həqiqətən də bərkidir, soyulmağının qarşısını alır. Çox təəssüflər olsun ki, bu 2017-nin ənləri videosunda tana krem olmayacaq. Çünki 2017 il ərzində aldığım tana kremlər məni yanıltdı. Yəni, heç də ürəyim istəyən kimi çıxmadı. Amma concealer var. Çox bəyəndim Maybelline-in Master Concealer-i. Doğrudan da örtücülüyü əladır, amma bir o qədər də yüngül concealer-dir. Yəni, ağırlık hissi vermir. Həm gündəlik, həm gecə makyajlarında istifadə edə bilərsiniz. Məndə olan medium rəngidir. Səhv etmirəmsə, Amerika ilə Türkiyə rənglərində fərq var. Mən Türkiyədən sifarişlə gətirmişəm. Məndə medium rəngidir. Yəni ki, mənə tam olur. Çox bəyənirəm bu məhsulu. Hətta stoklamışam artıq birini. Keçək hamımızın çox sevdiyimiz aydınlatıcıya. Bu il 2017 il ərzində bir çox aydınlatıcı işlətmişəm, amma bunlar kimi xoşuma gələn olmayıb. Biri Maybelline-in likid aydınlatıcısıdır. Master Strobing likid aydınlatıcısı. Məndə iki rəngi var. Light'ı da var, medium'u da var. Amma mən light'ını daha çox bəyəndim. Xüsusilə bunu sponjla istifadə edəndə daha gözəl effekt olur. Həqiqətən də yaxşı effekt verir. Həm quru dərilər, həm də yağlı dərilərin çox bəyənəcəyi məhsuldur. Çünki yağlı hissi buraxmır, yapışqan hissi buraxmır. Olduğu yerdə sabitlənir. Və AOA Studio'dan olan belə bir Baked Highlighter'dır. Baked olduğu üçün həm quru, həm də yaş halda istifadə etmək olur. Mən nəmli sponjla istifadə edirəm, dərin quru olduğu üçün. Hətta bugün bilmirəm görünəcək ya yox, üzümdə də budur. Bu mənə Kirşanım səhifəsindən göndərilmişdi. Çox bəyənərək istifadə edirəm. O qədər də istifadə etmişəm, azalmayıb yəni. 2017 il ərzində istifadə etdiyim maskaralar çox olub. Hətta bir çox maskaranın kiçik boyunu istifadə etmişəm yoxlamaq məqsədilə, amma çoxsunu bəyənməmişəm. İki maskara bəyənmişəm 2017 il ərzində. Biri hamımızın sevdiyimiz və adını çox eşitdiyimiz Essence-ın I Love Extreme maskarasıdır. Onu tapa bilmədim hara qoymuşamsa. İkincisi də bu Maybelline-in Lash Sensational maskarasıdır. Bir maskaradan istədiyim, yəni ki, hər şeyi almışam bu maskaradan.
Bir çox xanımlar bunu yumasına şikayətlərdə, amma mən rahatlıqla yumuşam bu maskaranı. Yəni uzatması, həcm verməsi falan çox əla maskaradır. Daha sonra bir ədəd Makeover Essential Contour Kit'i. Mən düzdür, üzüm arıq olsa da contour kit elə də çox istifadə etmirəm. Sadəcə göz altımı banana rənglə sabitləyirəm. Burada da gördüyünüz kimi yemişəm rəngi, pudranı yəni. Çox sevirəm banana rəngli pudraları. Burada isə bu üç rəngi həm ənlik, həm də göz üstünə yəni göz kölgəsi kimi istifadə edə bilirəm. Ümumilikdə gündəlik istifadəyə uyğun bir kontur paletidir. Çox gözəl bir paletdir. Konturdan danışdıqsa təbii ki də ənlikdən danışmasa olmaz. Bir ədəd Nars'ın belə bir ənliyi. Bu adı Unfiltered ənliyidir. Ənlik paletidir. Belə göstərim. Çox bəyənirəm. Aldığım gündən bəri sadəcə ənlik olaraq bunu işlədirəm demək olar ki. Xüsusən də bu iki rəngi qarşılıb işlədirəm. Rəngləri göz kölgəsi kimi də istifadə etmək olar. Bəyənmədiyim tək isə burada aydınlatıcısıdır. O da ki, çox sarı olduğu üçün çox istifadə etmirəm. Arada bir dəyişiklik olsun deyə istifadə edirəm. Amma ümumilikdə götürəndə əla bir paletdir. Çox bəyənirəm paleti. Təbii ki də göz kölgələrindən danışmasaq olmaz. 2 ədəd göz kölgəsi paleti var. Biri Huda'nın bu Rose Gold Edition paletidir. Bu paleti mən çox bəyənirəm. Həm gündüz, həm gecə makyajlarında istifadə edirəm. Çox gözəl paletdir. Sadəcə olaraq buradakı qara rəngini bəyənmirəm. O da ki, gözə tətbiq edərkən parça-parça olur. Məsələn, bəyənmədim mən. Ona görə də bu iki rəngi qarışdırıb qaşlarımda istifadə edirəm. Amma ümumilikdə götürəndə çox əla bir paletdir. Çox bəyəndim. Çünki həm tərkibində mat rənglər var, həm pigmentli rənglər var. Pigmentli. Həm də shimmer var. Yəni, necə başa saldımsa artıq. Sonra Juvia'sın bu Masquerade paletidir. Adını düz oxudumsa əgər. Bu mini olandı, amma mini olmasına baxmayaraq çox böyükdür. Rəngləri bu şəkildədir. Çox əladır. Pigmentasiyası, qalıcılığı mükəmməldir. Hətta o qədər bəyənmişəm ki, artıq ikinci başqa paletini də sifariş vermişəm. Bu rənglər təbii ki də gündəlik olaraq istifadə etmirəm. Videolarda istifadə edirəm. Amma ümumilikdə çox bəyənirəm. Çox əla bir paletdir. Hətta bu rəngini aydınlatıcı kimi də istifadə edirəm. Çox gözəldir. Pigmentasiyası superdir. Bu paleti sizə çox məsləhət görürəm. Göz kölgələrindən danışdıqsa, fırçalardan danışmasaq olmaz. Bu il mənim 2017 il ərzində ən çox bəyəndiyim və sevərək də istifadə etdiyim göz fırça seti var. Morphe'dandır bu. Çox əla paletdir. Çox əla paletdir. Bunu mən ayrı almışam. Bu Morphe'un M501 nömrəli fırçasıdır. Aydınlatıcı tətbiq etmək üçündür. Qalanı isə setdən çıxandır. Çox yumşaqdır. Mənim dərim həssas olduğu üçün bir çox fırçalar gözümə tətbiq edərkən cızır. Ona görə də bəyənmirəm. Çox fırçanı istifadə edə bilmirəm. Amma bunda elə bir şey yaşamadım. Çox yumuşaq və yuyulduqca da formasını itirməyən, tökülməyən bir fırça setidir. Yəni göz fırça seti almaq istəyirsinizsə, buna mütləq baxın. Əla bir setdir. Fırçalardan danışdıqsa əlavə 3 fırça da göstərəcəm. Biri hamımızın bildiyimiz kimi Real Technic'in Expert Face Brush'ıdır. Bu tonal tətbiq etmək üçündür. Doğrudan tonalı əla tətbiq edir. Üzdə iz buraxmır. Mən quru halda istifadə edirəm və çox bəyənirəm. İkincisi Jessup'dan mən çox böyük bir fırça seti almışdım. Bu onun içindən çıxıb buffer brush. Tonal tətbiq edirəm bununla da. Çox mükəmməl tətbiq edir tonalı. Son bir həftədir ki, yalnız bunu istifadə edirəm. Mükəmməldir, çox bəyənirəm. Və sonuncusu isə Ekotools'dan belə Görkəm Karmanın tərifi üzərinə aldığım belə bir fırçadır. Ənlik tətbiq etmək üçündür. Həm krem, həm toz halında ənlikləri çox əla tətbiq edir. Artıq neçə dəfə yumuşam. Bu gün də bunu istifadə etmişəm. Əladır. Və fırçalardan danışdıqsa bir ədəd sponj. Bu sponj bizim yerli məhsulumuz. Muse Azın istehsal etdiyi sponjdur. Əla sponjdur onu deyərdim ki. Qiyməti də əladır. Gördüyü iş də əladır. Mən tonal tətbiq edərkən sponjdan istifadə etmirəm. Çünki mənə örtücülük
Çünki örtücülüyünü itirməsini istəyirəm. Ona görə də həm konsilerimi, həm də aydınlatıcımı sponjla tətbiq etməyi sevirəm. Bu hissəsi konsilerə tətbiq etmək üçün çox rahatdır. Göz altına tam oturur. Mükəmməldir yəni. Bu hissəsi isə gördüyünüz kimi aydınlatıcımı istifadə edirəm. Burada da yəqin ki, üstündə görünəcək. Aydınlatıcımı tətbiq edirəm nəm halda. Çox bəyənirəm. Həm yumuşaqdır, həm yuyulduqca sponj öz rəngini tökmür. Yuyulması da yəni ki, bir dəfəyə rahat yuyulur. Bir ədəd qaş maskarası. Bu L'Oréal'ın Brow Artist Plumper qaş maskarasıdır. Bunu mən Sabina mağazasından əldə etmişdim. Niyə inirəm ki? Çox gözəldir, bərəkətli məhsuldur. Rəngli olduğu üçün mən qaşlarımda yalnızca bunu istifadə edirəm. Xüsusi günlərdə isə tendən istifadə edib bunu üstündən sabitləyirəm. Sabitləməsi əla, rəng verməsi də əla. Çox gözəldir. Tək başına məni çox qane edən bir məhsuldur. Yəni çox bəyəndim. 2017-nin ənlərindən biridir. Bir ədəd ömrünün son günlərini yaşayan Notun qara qələmi. Bu qələmi çox bəyənirəm. Artıq birini də alacağam bu yaxınlarda. Çox bəyəndiyim, yeganə istifadə elədiyim qara qələm budur yalnız. Və artıq sonlara yaxınlaşırıq. Təbii ki də dodaq boyalarından danışmasaq olmaz. İlk öncə danışım Huda'nın bu likid mat dodaq boyasından. Bunu mən set şəklində almışdım. Dördlü Nude Collection. Çox bəyənirəm. Karamel qoxusu var. Rəng verməsi, qalıcılığı yaxşıdır. Wow deyil, yaxşıdır yəni. Bəyənirəm nude rənglərdir sadəcə olaraq. Gündəlik istifadəyə də çox uyğundur. Çox bəyəndiyim bir məhsul oldu 2017 il ərzində. Yəni sevərək də hələ də istifadə edirəm. Daha sonra hamımızın sevimlisi MAC-dan bu Velvet Teddy rəngidir. Artıq yeyib bitirmişəm bu rəngi. Çox bəyənirəm. Gündəliyə, smoky, gündəliyə çox uyğundur. Hətta gecə makyajlarında smoky eyes eləsəniz belə onunla da çox gözəl gedir. Yəni ki, universal bir rəngdir. Çox bəyənirəm. Və son olaraq iki dənə Maybelline-dən olan dodaq boyasıdır. Biri hamımızın eşitdiyimiz, bildiyimiz 930 nömrəsidir. Bu da nude rəngdir. Bəyəndiyim bir dodaq boyasıdır bu da. Və bunun son çıxardığı deyəsən seri olmalıdır bu. Molten Bronze 30 nömrəsidir. Çox əla rəngdir. Bilmirəm görəcəksiniz ya yox. Yaşıl yansımaları var. Çox qeyri-adi bir rəngdir. Bunun Instagram'da swatch'unu, şəklini paylaşacağım mütləq. Və son, ətirsiz olmaz təbii ki də. 2017-nin ən sevdiyim ətri Christian Dior'un bu Miss Dior parfümüdür. Çox bəyənirəm. Qoxusu mükəmməldir yəni. İmza qoxusu ola biləcək bir qoxudur. Əsil payız qış qoxusu. Əsil payız qış qoxusudur. Çox bəyənirəm. Həqiqətən də artıq yarılamışam və ehtiyatla işlədirəm ki, bitməsin. Və bu qədər. Mənim 2017-də sevərək istifadə etdiyim, ən bəyəndiyim məhsullar bunlar idi. Ümid edirəm ki, videomu bəyəndiniz, sizə yararlı oldu. Videomu bəyəndinizsə, like düyməsini sıxmağı və kanalıma abunə olmağı unutmayın. Başqa videolarda görüşərik. Hələlik.